Çinin Milli Xəbər Agentliyi Sinhua ölkədə akreditə olunan xarici jurnalistlərin Daxili Monqolistan Muxtar rayonunda media turunu təşkil edib. Əcnəbilərin Çini daha yaxından tanıması məqsədi daşıyan Sarı Çay boyunca İpək Yolu adlı media tur dünya ictimaiyyətini Çin Xalq Respublikasının bölgələrində həyata keçirilən sosial-iqtisadi inkişaf layihələri, iqtisadi islahatlar, yerli əhalinin həyat tərzi, mədəni müxtəlifliyi, təbii şəraiti, turizm potensialı barədə ətraflı məlumatlandırmağa hədəfləyib. Qeyri-adi reliefi, dağlıq, düzənlik, səhralıq əraziləri əhatə edən rəngarəng təbiəti, kömür, təbii qaz, nadir tapılan metallar kimi zəngin təbii sərvətləri, kənd təsərrüfatı üçün əlverişli sahələri ilə tanınan Daxili Monqolistan Muxtar rayonu, qonşu Sincan Uyğur Muxtar rayonundan sonra ərazisinə görə Çinin ən iri ikinci ərazi vahididir. Onun sahəsi Çinin ümumi ərazisinin 12%-ni təşkil etsə də, əhalisi çox deyil. Muxtar rayonunun cəmi 24 milyon əhalisi var ki, bu göstərici Çinin ümumi əhali sayının heç 2%-i də etmir. Əhalinin 17%-ni etnik Monqollar təşkil edir. Ümumiyyətlə, əksəriyyəti daxili Monqolistanda yaşamaqla Çin Xalq Respublikasındakı Monqolların sayı qonşu Monqolistandakından daha çoxdur. Çingiz Xan şəxsiyyəti bütün Monqollarda olduğu kimi Çinin daxili Monqolistan Muxtar bölgəsində yaşayan etnik Monqollar üçün də böyük tarixi məna daşıyır. Onun Monqol mədəniyyətində, Monqol folklorunda heç bir Monqolun əvəz edə bilməyəcəyi səviyyədə böyük bir yeri var. Bu səbəbdən də bütün Monqolistanda olduğu kimi Çinin daxili Monqolistan Muxtar bölgəsində də Çingiz Xana həsr olmuş abidələrə tez-tez rast gəlmək mümkündür. Bu ərazilər tarixin müxtəlif dövrlərində Hun türklərinin, Çin sülalələrinin, bugünkü Mancurların əcdadı hesab olunan Cürçənlərin, habelə digər Tunqus tayfalarının mübarizə meydanı olub. Çin Xalq Respublikası qurulandan sonra isə Çinin tərkibində Muxtar rayon statusu alıb. Çinin rəsmi dili olan Mandarin ilə yanaşı, Monqol dilinin də bu bölgədə rəsmi dil statusu var. Bu səbəbdən dövlət idarələrində sənədlər, ictimai məkanlarda lövhələr hər iki dildə hazırlanır. Hazırda daxili Monqolistan dünyanın 160 ölkəsi ilə ticarət edir. Bölgə zəngin təbii ehtiyatları sayesinde ümumi daxili məhsulun məbləğinə və əhalinin hər nəfərinə düşən payına görə uzun illər Çində ön sıralarda olub. Rəngarəng landşaftı isə rayonu cəlbedici turizm məkanına çevirib. Turizm sektorunun inkişafında səhralıq ərazilərdə yaradılan əyləncəli infrastruktur və Çinin ən uzun ikinci çayı olan Sarı çayın daxili Monqolistan Muxtar rayonundan keçən 80 kilometrlik hissəsindəki Cüngar kanyonu böyük rol oynayır. Muson yağışlarla qidalanan Sarı çay yaz yay aylarında dolub daşır, məzrasını dəyişir. Tarixçilər Sarı çayın 26 dəfə məzrasının dəyişməsi barədə məlumat verirlər. Məhz bu cür kanyonlar da çayın məzrasının dəyişməsi nəticəsində ortaya çıxıb. Bu cür daşqınlar tarix boyu milyonlarla insanın ölümünə, əkin sahələrinin məhvinə səbəb olduğu üçün Sarı çayı Çinin kədəri adlandırırlar. Bununla belə Sarı çayın Çin mədəniyyətində müsbət rolu daha böyükdür. Çin Hay vilayətində Tibet dağ silsiləsindən başlayan çay şərq istiqamətində 5464 kilometr axır. Çay Çinin 9 bölgəsindən keçir və sakit okeana axır. Sarı çayın hövzəsi əhalinin tarixən sıx məskunlaşdığı və dünyada ən mühüm əkinçilik rayonlarından biri hesab olunur. Çayın üzərindəki həyəcan verici şüşə körpü isə turistlərin böyük maraq göstərdiyi məkandır. Çayın səthindən 130 metr hündürlükdə yerləşən körpüdən ətrafa gözəl mənzərə açılır. Hündürlükdən qorxanlar isə aşağı baxmasa yaxşıdır.